şehitlerimize, demeyen dünyadan gelenlerimize rahmet eylesin. Rahmallahu mani gariya cemiyen Fatiha ve Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Təxminən 30 ilə yaxın vəkillik fəaliyyəti olan əsasən insan hüquqları ilə bağlı işlərə çıxmış vəkil Adil İsmailov ötən ilin bu günü 3 dekabr tarixində koronavirus səbəbindən vəfat etmişdir. Bugün başda Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri isə qəmbər olmaqla Adil İsmailovun yaxınları və sevənləri məzarını ziyarət edib və xatirələrini bölüşüblər. Hörmətli dostlar, icazə versəz bir kəlmə deyərdim mən. Çünki Adil bəy o şəxsiyyətlərdəndir ki, milləti millət eləyən, cəmiyyəti cəmiyyət eləyənlərdən olubdur. Və həmin şəxslərin təkcə həyat və fəaliyyəti deyil, onlar haqqında xatirələr də cəmiyyəti bütövləşdirir, cəmiyyəti düzgün istiqamətə yönəldir. Biz müharibədə 3000-ə qədər şəhid verdik son müharibədə. Bu bərbad xəstəliklə qarşı durmada isə artıq 8000-ə qədər Azərbaycanın itkisi var. Azərbaycanda elə bir ailə yoxdur ki, bir yaxınını, sevdiyi bir insanı itirmiş olmasın bu xəstəlikdən. Amma bu 8000 içində də elə şəxsiyyətlər oldu ki, bütün cəmiyyət üçün, bütün xalq üçün itki idi. Onlardan biri də Adil İsmailovdu. Adil bəy mən 30 ildən çox tanıyırdım. Hələ o prokurorda işləyən vaxtlardan İlk görüşlərimiz, söhbətlərimiz olmuşdu. Sonra da tali ilə gətirdi ki, Adil bəy mənim vəkilim oldu. Hətta biraz mübaliğə də olsa, əsim mühakim məhkəməsi deyilən məhkəmə 94-95-ci ildə Adil İsmail mənim vəkilim idi. Və orada mən onu gördüm. Və ona görə də, sonraki dövrdəki fəaliyyətinə görə də arxayın şəkildə deyə bilərdim ki, Adil bəy Azərbaycanın ən yaxşı vəkillərindən biri idi. Amma mənim yadımdadır ki, digər görkəmli bir vəkil Elton Quliyevin mərasimində mən dedim ki, Elton Azərbaycanın ən güclü vəkillərindən biri idi. Adil bəy dedi, İsa bəy, rahat deyin, biz burada olsaq biz vəkillər. Elton Quliyev Azərbaycanın bir nömrəli vəkili idi. Mənə gəlir, vəkil dostlar dincməzlər desə ki, Adil İsmailov Azərbaycanın bir nömrəli vəkili idi. Yəni, istər səviyyəsinə görə, intellektinə görə, hüquqi bilməyinə görə, Azərbaycanda hüququn nə cür işlədiyini bildiyinə görə, insanlara münasibətinə görə, biz onun şahidiyik ki, Adil Azərbaycanın ən bahalı vəkillərindən biri olsa da, bir çox hallarda heç bir əvəz istəmədən, gözləmədən, öz təşəbbüsü ilə nə qədər çətinliyə düşmüş, bəlaya düşmüş insanları, bizim də tanıdığımız, sevdiyimiz insanları müdafiə eləməyə başlayıbdır və uğur da qazanıbdır. Bizim üçün çox qəfil oldu Adilin dünyasını dəyişmək. Heç gözləmirdik. Onu cavan, enerjili, mübariz, döyüşgən, haqsızlığa qarşı həmişə etiraz edən, bu haqsızlığı hansı tərəfdən görməsindən asılı olmayaraq, hakimiyyətdən gəlir, yoxsa müxalifətdə kimsə haqsızdır. Hər zaman cəsarətlə sözünü deyən bir adam kimi tanımışıq Adil bəyi. Bizim üçün çox gözlənilməz oldu. Biz şok oldu, zərbə oldu bizə. Əgər bizə elə bir zərbə olsa, mən təsəvvür edirəm ki, ailəyə, yaxınlara nə cür bir zərbə olub, nə cür bir şok olub. Ancaq həyat budur. Həyat belə gəlib, belə gedir. İnsanlar gəlirlər, yaşayırlar və bir gün dünyanı tərk edirlər. Və bu axarda önəmli olan görünür budur ki, insan dünyasını dəyişəndən sonra ona münasibət necə olur? İnsanlar onu nə cür xatırlayırlar? Elə tanınmış insanlar olur ki, sükutla yola salınır. Heç bir müsbət bir söz eşitmirlər özləri haqqında. Bəziləri olur ki, ancaq mənfi sözləri eşitirlər. Ancaq Adil bəy kimi də insanlar ancaq və ancaq müsbət fikirlər haqqında eşidilir onun haqqında. Onu haqq eləyibdir və mən yenə o fikrimə qayıdıram ki, bu artıq Adil bəyin özünə deyil, cəmiyyətimizə lazımdır ki, bu görkəmli şəxsiyyətlər haqqında həqiqətlər deyilsin, xatirələr yazılsın. Bu mövzu biraz zəif işlənilir Azərbaycanda. Azərbaycanda itkilərimizin elə bir itirənə qədər də kifayət qədər qiymət veririk, vermirik. İtirəndən sonra da elə bil ki, bu şokdan ayrılmağa çalışırıq. Halbuki həqiqətlər söylənilməlidir, xatirələr yazılmalıdır, deyilməlidir. O xatirələrin hesabına cəmiyyətdə düzgün istiqamət formalaşacaq, cəmiyyətdə dəyərlər yenidən baxılacaq. Tanrı ruhunu şad eləsin, yolumuza davam eləyək və dünyamızı dəyişəndə də bizdən əvvəl gedənlərin qarşısına üzü ağ
getməyə çalışaq. Allah rəhmət eləsin, hər kəsə də Allah səbir versin. O adil müəllim o işlərdən fərqləndirən bir xüsusiyyət vardı ki, baxmırdı o çətinliyə, bilə-bilə o sonluğunu, o prosesə girirdi. Əvvəl o ümidlə girirdi ki, bəlkə bu dəfə bir şey dəyişiklik oldu. Sonra çıxırdı və olmayanda hər bir o uduzan dırnaq arası proseslər onun qəlbində bir yara idi. Yəni onu tanıyanlar, daha yaxşı tanıyanlar görür ki, onun zahiri şadlığı, zahiri özünə güvənliyinin arxasında qəlbi çox yaralı olan bir insan var idi. Çünki çox həssas idi, hər ədalətsizliyə həssas idi. Tək o haqqı pozulan insana, yox haqqı pozulan cəmiyyətə qarşı da, cəmiyyət üçün də o əzab çəkirdi. Adil müəllim yəqin ki, o bizim, tək bizim yox yəqin ki, bu həyatımızın mənası oldu ondadır ki, o ədalətə çatmaq, mən bir yazı yazdım ki, o deyirdi, mən bu yola tək girmişəm, tək girmişdi, tək gedirdim də arada dostları falan əlbəttə var idi yanlarında. Amma yəqin ki, bu günümüzün yox elə dünyanın gerçəkliyi budur ki, insan heç vaxt o yolun axırında o getdiyi yola hər adam həmişə çata bilmir. Xəstəlikdən getməyində də yəqin ki, bir məna var idi mən. Nə üçünsə, çünki o bu xəstəliyin təhlükəsini görürdü və başlayaraq o pandemiya vaxtından başlayaraq onunla da mübarizə aparırdı. Çox mübarizə aparırdı, yazırdı, təhlillər eləyirdi, dünyada başlayan hadisələri təhlil eləyirdi və bu təhlükəni də o sanki belə hiss eləyirdi, görürdü ki, bu çox və özünü də amma görünür ki, qorumurdu çünki o vaxt gedirdin, o ofisində adam var idi, insanları qəbul eləyirdi, imtina eləyə bilmirdi ona kömək üçün ağız açanlardı. Yəni, adil müəllim hər birimizin təklikdə və hamımızın birlikdə xalqımızın, cəmiyyətimizin əlindən gedən bir adamdır. Qananlar Məclisindən Keski Feyz al sözlə söhbətdən, fəqət qanmazlar ağzında düşər loğman da qiymətdən. Huzur söz qurad qəlbə fəqət, haq söz keçər daşdan, nəhaq söz qan qaraldar ki, kütərlər dostla sirdaşdan. Adi İsmailovu Hasandan tanıyıram, onu yadıma sala bilmirəm. Ancaq mənə belə gəlir ki, mənə elə gəlir ki, elə bir Adil İsmailov ilə doğulduğu gündən tanıyıram. Bir yerdə böyümüşük, bir yerdə yaşamışıq. Çünki biz onunla həmfikir insanlar idik. Biz tez-tez zəngləşərdik. Mən pensiya işini biraz azdan çoxdan bildiyim qədər pensiya qanunvericiliyi ətrafında müzakirələr aparırdım. Adil İsmailov Azərbaycan qanunvericiliyini mükəmməl bildiyi qədər və eyni zamanda da deməli çox güclü belə nit qabiliyyətinə və eyni zamanda öz fikrini insanlara aşılamağı bacaran bir insan idi. Güclü məntiqi var idi Adil İsmailovun. Adil İsmailov bu və ya digər mövzu ətrafında danışan zaman qarşısındakı müsahibi kimliyindən asılı olmayaraq mütləq şəkildə ona öz fikrini aşılayar və öz fikrini ona yaxşı mənada belə deyə çatdıra bilər. Uca Allahdan arzu edirəm ki, uca dərgahında ona yer versin, onun cənnət məkan olsun, beşli olsun yeri, ruhu şad olsun. Doğmalarına isə səbir, əzim, gözüm, mətanət, dəyanət, ləyaqət və şəfayət arzulayıram. Var olun. Mən Adil'lə bir yerdə təhsil almışıq, yəni bizim tanışlığımızdan yarım əsr keçir. Sonralar bu hukşinas kimi necə hukşinas yetişdi, profesional xüsusiyyətləri artıq deyilibdi, hamı bilir. Hələ hukşinas olmamışsan, tələbə ikən bu necə bir insanıdır, onu mən qeyd edəmək istəyirəm. Bu, yəni, pis hukşinas ola bilməzdir. Çünki bu, yeni yetməlik dövründən. 17 yaşından üniversitədə qəbul olmuşdur. Hamımızın içərisində ən uşaqdır. O dövrdən bilinirdi ki, bu, hansı zəkanın, hansı tərbiyənin, hansı dünya görüşünün sahibidir. Mən o vaxtdan bilirdim ki, bu insan gələcəkdə də parlaq bir şəxs olacaqdır.